Bu müharibə bizim tariximizdə əbədi yaşayacaq. Bu müharibəni biz şəhidlərimizin canı, qanı bahasına, hərbiçilərimizin şücaəti hesabına qazanmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların yaxınlarına səbir versin. Bütün şəhid ailələri dövlət tərəfindən qayğı ilə əhatə olunub. Publika az xəbər verir ki, bu fikirləri Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev Şuşa şəhərində hərbiçilərlə görüşdə deyib. Bütün şəhid ailələrinə dövlət tərəfindən mənzillər, evlər veriləcəkdi. Artıq bu ildən başlayaraq göstəriş verildi. Şəhid ailələri üçün müavinət 300 manatdan 500 manata qaldırıldı və daim o ailələr diqqət mərkəzində olacaqlar. 1-ci Qarabağ müharibəsində həlak olmuş 9000 şəhidin ailəsinə dövlət artıq mənzillər, evlər vermişdi. Yaralı hərbiçilərimiz dövlət tərəfindən qayğı ilə əhatə olunub. Əlil olmuş hərbiçiləri. Reabilitasiyası, onların müasir protezlərlə təmin edilməsi məsələsi öz həllini tapacaq. Müharibədə qəhrəmanlıq göstərmiş minlərlə hərbiçi mənim tərəfimdən yüksək orden və medallarla təltif edilib. Vətən müharibəsi ordeni Azərbaycanın ən ali hərbi ordenidir. Zəfər ordeni, Qarabağ ordeni. Bütün bu ordenlərin adlarını mən özüm təklif etmişim. Qəsəbələrimizin, şəhərlərimizin azad edilməsi işində fərqlənmiş hərbiçilərə rayonların adlarını daşıyan medallar verilib. Ordumuz Şuşaya qədər qələbə yolu ilə uğurla gedərək Cəbrayıl Füzuli, Su Qovuşan Hadrut qəsəbələrini, Murovdağ silsiləsini, Laçın rayonunun cənub hissəsini, Qubadlı, Zəngilan rayonlarını azad edib və noyabrın 8-də Şuşa şəhərini azad edib. Noyabrın 9-da düşmən təslim olub, ağ bayraq qaldırıb, diz çöküb və öz məğlubiyyətini etiraf edib, dövlət başçısı bildirib.